Salam değerli dostlar, hər vaxt xeyir olsun. Hər birinizi salamlayıram. Mən buradan bizim xeyirxah değerli kardeşleri, dostları da salamlayıram. Allah yaxşılarımızı var eləsin, yaxşılarımızı qorusun. Ve buradan bir şey sizin diqqətinizə çatdırmaq istəyirəm ki, demək bizim bir həm yerlimiz, mənim həm kəndçim, yaxınım, canım, ciyərim bu günləri bir imkansız qazimiz var. Maddi durumu həqiqətən ağırdır. Kirayədə yaşayır. Atasız uşaqdır. Özü də 44 günlük vətən müharibəsində ağır yaralanmışdı. Nərman Ağazadə var. Nərman qardaşımıza bax, gördüyünüz kimi 100 manat pul göndərdi. İndi mən bu dəqiqə rayonda deyildim. İndi çıxartdım o pulu. Nərman özü burada hal-hazırda rayonda deyil. Bakıda işləmək üçün iş arxasıcaydı. Maddi durumu ağır olduğuna görə ailənin nəzərdə çatdırım ki, pulu, işıq pulu və müəyyən sıxıntılar. Bu dəyərli qardaşımın adını çəkilməyini istəməyən qardaşın 100 manatını indi mən o ailəyə çatdıracağım və buradan bir daha mənim dəyərli qardaşıma, canciyərimə öz minnətdarlığımı bildirirəm. Bu cür dəyərli insanlarımızın Allah canı sağ eləsin ki, onlar mənim səsimə səs versin, mən də onların köməklərini aparım həmin o bizim qazilərimizə, imkansız ailələrimizə çatdırım. Öpürəm. Əziz insanlarımı, dəyərli dostlarımı, var olun, minnətdaram.